Hazırsa ikinci görüşdəki rəqibim Koreyalı, çox təcrübəli idmançı idi, 2 qat Paralimpiya çempionu idi o da. Hələ görüşün ortalarında mən iki barmağımı belə zərbə vurdu, düzdür, hakim ona fikir vermədi. Mən bildirmədim heç barmaqların əzilməsin. Görüşü davam edir, 8 dəqiqə yarım görüş çəkir. Yəni, axırda məğlub olsan da, həkim ayağımı barmaqlarımı bağlayanda, ki, güləşməyəsən də, yəni, güləşəcəm. İkinci Qarabağ müharibəsində biz dəfələrlə şahid olduq ki, bizim əskərlərimiz, bizim zabitlərimiz yaralı halda döyüşlərini davam edirdi. Biz də Azərbaycan əskəri, biz də qalib ordunun, qalib ölkənin əskərləri, idmançıları, biz də orada təbii ki, təslim ola bilməzdik. Ona görə döyüşdüm və birinci medalı qazandıq. Bu qələbəmi mən şəhidlərimizin ailələrinə və qazilərimizə həsr edirəm və təbii ki, Ali Baş Komandan cənab prezidentə. Allah onu qorusun, Allah ona can sağlığı versin.